2050-ci ildə qlobal məqsəd kimi xalis sıfır emissiyalara nail olunsa belə, dünyada enerji təhlükəsizliyi üçün qalıq yanacaqların müəyyən rolu qalacaq. Qlobal istiləşmənin 1,5 dərəcəyə qədər məhdudlaşdırılması, istixana qazlarının tullantılarının azaldılması məqsədlərindən biridir. Lakin unutmaq olmaz ki, karbohidrogenlərin istehsalı və daşınması karbon qazı emissiyası yaratsa da, dünyanın enerji təhlükəsizliyində mühüm rol oynayır. Məsələn, BP-nin son enerji proqnozunda qeyd edilib ki, hətta 2050-ci ilə qədər xalis sıfır ssenarisi altında qlobal elektrik enerjisi istehsalının 1%-ində elektrik stansiyaları üçün yanacaq kimi kömürdən istifadə ediləcək.